Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bugün asan hazırlanan, amma çox ləzzətli, çox dadlı boranlı aş reseptini paylaşıram. İlk öncə bir ədəd bütöv boranını yuyuram. Hər iki başını da kəsirəm. Sonra halqa şəklində yarısına qədər doğrayıram. Doğradıqdan sonra bir qaba yığıb ortadan ikiyə bölürəm, tumların təmizləyirəm. Tumun təmizlədiyim boranı da uzunsov formada doğrayıram. Və doğradığım boranların qabıqlarını soyuram. Qabığını soyduğum boranını doğrayıram. İstədiyiniz ölçüdə doğraya bilərsiniz. Boranını doğradıqdan sonra yuyub süzürəm. Pişirəcəyim qaba boranın yarısını əlavə edirəm. Stəkan yuyub süzdüyüm uzun düyüyə, kişmiş, qaysı və tumsuz turşunu əlavə edirəm. Qeyd edim ki, istifadə etdiyim quru meyvələr 200 qram oldu. Və yaxşıca qarışdırıb boranaya əlavə edirəm. Və qalan boranını da düyünün üstünə əlavə edirəm. Sonra halallıq üçün 1 çay qaşığı duz, 3 xörək qaşığı şəkər və 1 stəkan zeytun yağın əlavə edirəm. Zeytun yağını xoşlamırsınızsa, duru yağı da əlavə edə bilərsiniz. Sonra 3 stəkan soyuq su əlavə edib aşı bişməyə buraxıram. Aş qaynadıqdan sonra 40 dəqiqə zəif xodda pişirirəm. Budur, yeməyimiz hazırdır. Bizim evdə uşaqdan böyüyə çox sevdiyimiz bu yeməyi biz ləzzətlə yedik. Siz də pişirib nuş edə bilərsiniz. Əgər kanalımı izləmirsinizsə, izləməyi, videolarımı bəyənməyi, rəy bölməsində fikirlərinizi mənimlə bölüşməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.